Salam, Kanal 13 Efirində xəbərlərə baxırsınız. Əvvəlcə qısa xəbər başlıqları ilə tanış olaq. Şəhid ailələri prezident aparatı qarşısında aksiya keçirdi. Azərbaycan və daha 3 ölkə Yerevanda verilən ali mükafatdan imtina etdi. Ukraynada 30 günlük hərbi vəziyyət tətbiq edildi. 2019-cu il üçün yaşayış minimumu dəyişdi. Hər həftənin ikinci günü şəhid ailələri yığışaraq aksiya keçirirlər. Bu dəfə aksiyanın ünvanı yenidən prezident aparatının qarşısı oldu. Şəhid ailələri onlara çatmalı olan 11 min manat qan pulunu tələb edirlər. Artıq bu proses 2 aya yaxındır ki, davam edir, lakin ortada heç bir nəticə yoxdur. Aksiyanın nəticəsi hələ ki əsəb, gərginlik və evladlarını itirmiş anaların gözyaşlarıdır. Mən hələ girməmişəm, mən girəndə mən onların payını verəcəm. Elə bil, məhkəmə ilə mən dünya şah gətmişəm, məhkəmə ilə vermişəm. Məhkəmə ilə mən pul almalıyam. Hansı qanuna yazılıbdır? Heç bir qanuna yazılmıbdır. Niyə o pullar saxlı özlərinə imarətlər tikib satırlar? Niyə dağların təpəsində öylər tikib yaşayırlar istivaqları? O rahatlığı biz etkirik. Versin pulları. Prezidentimiz ayrıca pulları versinlər. Biz onlardan xayiş edirik ki, yalan, fırlaqçılıq eləməsin o məmurları. Nə yalandansın? Milyonlarla maşınları var. Toyxanaları var. Binalar tikib satırlar, torpaqlar qazıyırlar. Bunlar da alırlar hamısını. Cəmaatin pulu ilə. Devletin pulu onların üçün deyil, millət üçündür. Millət qaldırsın o vəzifələri onları. Azərbaycanın ilk toxunulmaz deputatlardan qabaq toxunulmaz qüvvələr biziyik. Biz şəhid ailələriyik, biz dilənçi deyilik. Bizə qiymət qoymalıdır, bizə hörmət olunmalıdır. Bu torpağın üstündə şəhid olan varsa demək vətəndir, yoxdursa demək vətən yoxdur. Hər ikinci gün biz bura yığışırıq, prezident aparatının yanına yığışırıq. Prezidentimizdən tələb edirik ki, biz şəhid ailələrin qəbul eləsin, biz şəhid ailələrin 11 min aylan sərəncamı axıra kimi davam elətdirsin. Hər ikinci gün yığışdığımız kimi bu həftədə yığışmışıq. Keçən həftə yığışdıq. Elşad babaya bizə söz verdi ki, telefon nömrəsində verdi. Belə eləyin, elə eləyin, məhkəmələrə yığışın, filan eləyin. Siz hamınız pulunuzu alacaqsınız bir nəfər kimi. Mən söz verdim. Biz həmin problem yarananda Elşad babaya evə zəng elədik. Verdiyi telefon zəng eləyirsən, götürən yoxdur. İndi də yaxınlaşmışıq. Elşad babaya heç qəbul eləmir, sözünü də demir, telefona da yaxın gəlmir. Biz qalmışıq pis vəziyyətdə. Biz hörmətli prezidentimizdən tələb eləyirik. İlk sərəncamı şəhid ailələrinə olduğu kimi, bu sərəncamı axıra kimi yoxlanılsın, görürsün ki, bu sərəncam necə yerinə yetirilənir. Birinci sərəncamı bu vəziyyətdə həyata keçirsə, onda bəs o biri sərəncamın anımız nə gündədir? Biz şəhid ailələri pis vəziyyətdəyik, xaric edirik, tələb eləyirik, bizə öz köməkliyin göstərsin. Hansı şəhid ailəsindən də soruşuruq, hamısı deyir, almamış. Heç kim almayıb. Kimsə alıbsa bizim xəbərini, bizim tanıdıqlarımız almayıb. Ola bilsin, kimisə yalandan öyrədirlər, televiziyaya çıxadırlar ki, frankəs alıb deyir. Hələ oradan da qayıdıb bizi təhqir edirlər ki, yox, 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 biz heç ki ağız açıb pul istəməmişik. Bizi dilənçi vidinə salırlar. Həmin şəhid ailəsində üzümü tutub deyirəm, ayıbdır. Biz dilənçi deyirik, biz haqqımızı tələb edirik. İkinci bu sərəncam verilib, axıra kimi davam elətdirsin, axıra kimi həll olunsun. Nətər yansan gətirdi, elə göstərirlər ki, şəhid ailəsi. Getdilər qapısının ağzında, bunun şəhidliyi pulunu deyir, oturmuşdu, xəbərimiz yoxdur, qapı açıldı, bizə pul verdilər. Hansı yerdə yaşayır, hansı ölkədə yaşayır, hansı torpaqda yaşayır, bizi də xahiş edirəm, dəvət eləsin, biz orada yaşayırıq. Mən çox sevinərdim orada yaşayırıq. Heç olmasa bu çıxmalıdır, asan xidmətdə açdırmalıdır ki, bu şota keçirilənsin. Özün elə apardı ki, safsəm ayrı-ayrı söhbətlər getdi orada. Bu dərəcədə düzgündür, hər şey düzün demək lazımdır. Xahiş edirəm yuxarıda oturan məmurlardan, dövlətimizin verdiyi əmri həyata keçirsinlər. İçərdə lazımsız məmurlar qarşılayır, lazımsız deyəndə həyata yetirməyə, heç bir səlahiyyət olmayan nümayəndə məmurlar bizi qarşılayır. Ortada da heç nə yoxdur. Verdiyi telefonu özü götürmür. Bu telefonu vermirsən, neyi götürmürsən? Dərdimizdə şərik olmayacaqsan, neyi qarşılayırsan bizi? Bugün şəhid ailələrinin aksiyası zamanı jurnalist Əfqan Sadıqov bilinməyən səbəblərdən saxlanılaraq Səbail rayonu 9-cu polis bölməsinə aparılıb. Jurnalistin həyat yoldaşı Sevinç Sadıqova deyir ki, Əfqanın polislər tərəfindən aparılması üçün heç bir səbəb olmayıb. Heç Əfqan orada jurnalist kimi çəkiliş də etmirdi.
nəyə görə aparırlar? Əslində nə baş vermişdi? Nə deyirsən? Nə baş verdi? Anlaşılır mı aparmışlar? Mən bilirsiniz, siz xanım, siz keçin qırağa, bizim söhbətimiz var. Burada söhbət edirik, burada söhbət edirik, maşına qoydur, aparmışlar, özünüz gördünüz da. Həməli başlı qanunsuzluq deyil bu ölkədə. Hadisə baş verdi, prezident aparatının qarşısında bir çəkiliş zamanı. Əfqan sonradan gəldi. İştirak edir, çəkilişdə yoxdur? Yox, çəkilişdə iştirak etmədi də. Yəni, şahidlər də vardı orada. Yəni, təzəcə gəlmişdi, salamlaşmışdı, heç 5 dəqiqə deyildi. Yaxınlaşdılar, dedilər, bizlə gəl, sizlə söhbətimiz var. Əfqan keçdi kənara. Mən də yaxınlaşdım, sonra gördüm, uzaqlaşdırdılar Əfqanı maşına tərəf. Hadisə bu cür baş verdi. Heç bir səbəb falan gətirmədilər ki, nə baş verir. Bəs oradan sizi hara yönləndirdilər? Oradan mənə yönləndirdi 9-cu bölməyə, Səbai rayonu. 9-cu bölməyə də getdim, əməkdaşlar mənə deyir ki, burada elə bir adam gətirmədilər, Səbai rayon polis idarəsinə yaxınlaşın. İdarədə də oğlan andışır qapının ağzında əyləşən polis, deyir ki, bura gətirsələr, mən deyərəm, onun üçün xidmət edirəm, mən heç vaxt yalan məlumat vermərəm. Bugün Ermənistanın paytaxtı Yerevanda işinə başlayan Qara Dəniz İqtisadi Əməkdaşlıq Təşkilatının Parlament Assambleyasının 52-ci iclasında eyni anda 4 ölkə yubiley medalını almaqdan imtina edib. Ermənistan kütləvi informasiya vasitələri xəbər verir ki, geniş nitqdən sonra Ermənistan parlamentinin sədri Ara Babalyan təşkilatın 25 illiyi münasibəti ilə bütün milli nümayəndə heyətinin medalla təltif olunacağını elan edib. Lakin birdən-birə 4 ölkənin Azərbaycan, Türkiyə, Gürcüstan və Ukraynanın nümayəndə heyətləri medallardan imtina edib. 4 ölkə eyni anda bugün Ermənistanın paytaxtı Yerevanda öz işinə başlayan Qara Dəniz İqtisadi Əməkdaşlıq Təşkilatının Parlament Assambleyasının 52-ci iclasında yubiley medalını almaqdan imtina edib. Bu barədə xəbəri Novosti Armeniya yayıb. Ermənistan parlamentinin sədri Ara Babloyan giriş nitqindən sonra təşkilatın 25 illiyi münasibəti ilə bütün milli nümayəndə heyətlərinin medallarla təltif olunacağını elan edib. Lakin dərhal birdən-birə 4 ölkənin Azərbaycan, Türkiyə, Gürcüstan və Ukraynanın nümayəndə heyətləri medallardan imtina edib. Gürcüstan nümayəndə heyətinin sədri bəyan edib ki, ölkə başçısı mükafatdan imtina edir və bu məsələni müzakirə etməməyi istəyir. Azərbaycan nümayəndə heyətinin rəhbəri Eldar Quliyev bildirib ki, nümayəndə heyəti az müddətdir ki, rəhbərliyə edir və ona görə də vicdanı ailə mükafatı qəbul etməyə yol vermir. Quliyev eyni zamanda qeyd edib ki, məsələ siyasətlə bağlı deyil və Yerevanda bunu yaxşı anlayırlar. Türkiyə nümayəndə heyətinin rəhbəri isə deyib ki, belə bir medalı qəbul etmək şərəfinə layiq deyil. Ukrayna nümayəndə heyətinin rəhbəri Çubarov da Yerevana gəlməyib və medaldan yazılı şəkildə imtina edib. Məsələ ilə bağlı, Babloyan mükafatın yalnız nümayəndə heyətinin rəhbərlərinə yox, bütün heyətə aid olduğunu bildirib. Ukrayna bazar günü 3 dəniz gəmisi və 23 ekipaj üzvünün Rusiya tərəfindən ələ keçirilməsindən sonra ölkənin bir hissəsində hərbi vəziyyət elan edib. Qərara görə, 28 noyabrdan etibarən 30 gün müddətində Rusiyaya sərhəd bölgələrdə hərbi vəziyyət tətbiq ediləcək. Hadisədən sonra Ukrayna Prezidenti Petro Poroshenko Milli Təhlükəsizlik və Müdafiə Şurasının ölkədə hərbi vəziyyətin elan olunması haqqında qərarının tətbiqi üçün sərəncam imzalayıb. Baş vermiş hadisədən sonra Rusiya Prezidenti sükutu pozub. Putinin ilk təması Almanya kansleri Angela Merkel ilə olub. Kremldən edilən yazılı açıqlamada iki liderin Kerç boğazında Rusiya ilə Ukrayna arasında yaşanan gərginlik səbəblərindən telefon danışığı həyata keçirildiyi qeyd olunur. Telefon danışığı zamanı Ukraynanı beynəlxalq hüququ tapdalamaqda günahlandıran Putin rəsmi Kiyevin hərbi vəziyyət elan etməsindən narahatlıq keçirdiyini bildirib. Ukrayna bazar günü 3 dəniz gəmisi və 23 ekipaj üzvünün Rusiya tərəfindən ələ keçirilməsindən sonra ölkənin bir hissəsində hərbi vəziyyət elan edib. Qərara görə 23 noyabrdan etibarən 30 gün müddətində Rusiyaya sərhəd bölgələrində hərbi vəziyyət tətbiq ediləcək. Hadisədən sonra Ukrayna Prezidenti Petro Poroshenko Milli Təhlükəsizlik və Müdafiə Şurasının ölkədə hərbi vəziyyətin elan olunması haqqında qərarının tətbiqi üçün sərəncam imzalayıb. Deputatlar onun tələbini dəstəkləyib.
Hökumət indi ictimai mitinqləri məhdudlaşdıra və mətbuatı tənzimləyə bilər. Kırım yarımadasının sularında baş verən hadisə iki ölkə arasında gərginliyin artması deməkdir. Hadisədə iki silahlı qayığın və təyyarənin ələ keçirildiyi və bir neçə Ukraynalı dənizçinin yaralandığı deyilir. Hadisəyə görə tərəflər bir-birini günahlandırır. Ukraynanın Milli Təhlükəsizlik və Müdafiə Şurasının iclasında Prezident Petro Poroshenko Rusiyanın hərəkətlərini əsassız və sərsəm adlandırıb. O deyib ki, bazar ertəsi günü parlamentə hərbi vəziyyətin tətbiq olunması üçün müraciət edəcək. Lakin Ukrayna prezidenti bu addımın müharibə bəyannaməsi olmadığını vurğulayıb. Ukrayna heç kimə qarşı mübarizə etməyi planlaşdırmır, o deyib. Eyni zamanda Ukrayna Müdafiə Nazirliyi orduya tam döyüş hazırlığı barədə əmr verildiyini açıqlayıb. Bazar ertəsi axşamı təxminən 150 nəfər Kiyevdə Rusiya səfirliyinin önündə toplaşıb. Onlardan bəziləri yandırıcı maddələr atıb və nəticədə azı bir maşın alovlanıb. Xatırladaq ki, böhran Rusiyanın Ukrayna gəmilərinin qeyri-qanuni yolla Rusiya sularına daxil olmaqda günahlandırılması ilə başlayıb. Səhər saatlarında Ukraynanın Berdyansk və Nikopol kanoner qayıqları və Yan Kapa yedək gəmisi Odessanın Qara dəniz limanından iki ölkənin paylaşdığı Azov dənizindəki Mariupola getməyə çalışıb. Ukrayna bildirib ki, Rusiya gəmiləri dayandırmağa çalışıb. Gəmilər Azov dənizindən yeganə çıxış olan Kerç boğazına doğru üzməyə davam edib. Ancaq rusların körpünün altına yerləşdirdikləri bir tanker tərəfindən qarşıları alınıb. Rusiya əraziyə 2 döyüş təyyarəsi və 2 vertolyot göndərib. Rusiya gəmiləri sulara qeyri-qanuni yollarla girməkdə günahlandırır və hərəkətin təhlükəsizlik səbəbindən dayandırıldığını söyləyir. Daha sonra Ukrayna donanması bölgədən çıxmağa çalışdıqları üçün gəmilərin vurulduğunu və sıradan çıxarıldığını, 6 ekipaj üzvünün yaralandığını deyib. Daha sonra Rusiyanın Federal Təhlükəsizlik Bürosu patrul gəmilərindən birinin 3 Ukrayna gəmisini ələ keçirmək üçün güc tətbiq etdiyini təsdiqləyib. Ancaq yalnız 3 dənizçinin yaralandığını söyləyir. 2019-cu il üçün yaşayış minimumu dəyişib. Qanun layihəsi barədə millət vəkili Adı Rəcəbli məlumat verib. Millət vəkili bildirib ki, yaşayış minimumu həm də ünvanlı sosial yardımın müəyyən edilməsi üçün əsas təşkil edir. 2019-cu il üçün yaşayış minimumu dəyişib. Qanun layihəsi barədə millət vəkili Hadır Rəcəbli məlumat verib. Millət vəkili bildirib ki, yaşayış minimumu həm də ünvanlı sosial yardımın müəyyən edilməsi üçün əsas təşkil edir. Gələn il yaşayış minimumu 143 manat səviyyəsində müəyyən edilib. Hesab edirəm ki, bu normal rəqəmdir. Bu dəyişikliklə 17 min ailə üçün yenidən ünvanlı yardım almaq imkanı yaranacaq, deyə Hadır Rəcəbli bildirib. Spiker Oqtay Əsədov bu qanun layihəsinə gələn il yenidən baxılmasını təklif edib. Hörmətli Samir müəllim, ehtiyac meyarına gələn il baxmaq lazımdır, həm də yaşayış minimumu haqqında qanuna da baxılmalıdır. Hər il bu məsələni müzakirə edərək gələn il artıq baxmaq lazımdır, deyə spiker bildirib. Bugünlük bizdən bu qədər. Sabah eyni saatda görüşmək ümidi ilə. Sağ olun.